Süni intellekt fotoyla ürək xəstəliyini təyin edəcək. Çinin Sinhua Universitetinin alimləri termal görüntü cihazı ilə qeydə alınmış üz görüntüləri və süni intellektin kombinasiyası ürəyin işemik xəstəliyinin mövcudluğunu dəqiq proqnozlaşdıra bilir. Araşdırmanın nəticələri BMJ Health and Care Informatics jurnalında dərc olunub. Alimlər izah ediblər ki, yeni üsul termal görüntüyə əsaslanır. Bu tip tədqiqat infraqırmızı detektorlardan istifadə edərək obyektin səthində müxtəlif temperaturlu sahələrin paylanmasını qeyd edir. Termal görüntüləmənin xəstəliyin proqnozlaşdırılması üçün perspektivli bir vasitə olduğu sübut edilib. Çünki o dəri temperaturunun nümunələri əsasında anormal dövriyyə və iltihab sahələrini müəyyən edə bilir. Alınan məlumat və şəkilləri emal etmək, həmçinin diaqnozun dəqiqliyini və səmərəliliyini artırmaq üçün alimlər süni intellekt texnologiyasından istifadə edirlər. Həmçinin qeyd edilir ki, işemiyanın ən əhəmiyyətli istilik indikatoru üzün sol və sağ tərəfləri arasında ümumi temperatur fərqi olduğu üçün süni intellekt bunu asanlıqla təyin edə bilir.